3-dən etibarən Maçqala-Bakı reysi üzrə birbaşa uçuşlar həyata keçiriləcək. Qafqaz Info xəbər verir ki, bu barədə Hava Limanının mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, uçuşlar cümə və bazar günləri Utair aviaşirkəti tərəfindən həyata keçiriləcək. Uçuş cədvəli. Maçqala Hava Limanından Moskva vaxtı ilə saat 15:00-da uçuş Azərbaycanın paytaxtına eniş yerli vaxtla saat 17:30. Bakıdan uçuş yerli vaxtla saat 18:30-da Moskva vaxtı ilə saat 18:30-da Maçqala Hava Limanına iniş. Biletləri hava limanının kasasından və aviaşirkətin saytından əldə etmək olar.